Müstəqillik dövründən bəri yüksəlişdə olan Azərbaycan-Qazaxıstan münasibətlərinin daha da inkişafı üçün tarixi fürsət yaranıb. Öz regionlarının lokomotivləri hesab edilən hər iki ölkə təxminən 30 il ərzində siyasi, iqtisadi, mədəni-humanitar inkişafda böyük yol keçib, mühüm nəticələr əldə edib. Bu baxımdan Prezident Qasım Jomart Tokayevin ölkəmizə səfəri, keçirilən görüşlərdə əldə olunan razılaşmalar Azərbaycan-Qazaxıstan münasibətlərinin yeni inkişaf istiqamətlərini müəyyənləşdirir. Dərin köklərə malik iki türk dövlətini bir-birinə daha çox bağlayır. Qazaxıstan və Azərbaycan dost dövlətdilər və bizim dostluğumuz həm də Türk dünyası arasında körpülərin qurulmasına, inteqrasiyanın genişləndirilməsinə və digər Türk dövlətlərinin də bu əməkdaşlıq platformasında inkişaf yolunu tutmağa sövq edir və Mərkəz Asiyada olan Qazaxıstanla yanaşı həm də Özbəkistan, Türkmənistan, Qırğızıstan kimi dövlətlər də qərbə çıxış imkanlarını Azərbaycan üzərindən arayırlar və böyük bir geosiyasi qurşaqda əməkdaşlıq, rifah, stabillik, təhlükəsizlik və inkişaf istiqamətində səylərini birləşdirirlər. 44 günlük vətən müharibəsi zamanı ərazilərimizi işğalçılardan azad etmək üçün apardığımız mübarizədə Qazaxıstanın mövqeyini də xüsusilə vurğulamaq lazımdır. Bu ölkənin obyektiv və balanslı mövqeyi Qarabağ məsələsində ədalətin qalib gəlməsinə kömək etdi. Ən əsası Azərbaycanla Qazaxıstan arasında münasibətlər təkcə regionda sülh və sabitliyin deyil, həm də qarşılıqlı faydalı və səmərəli əməkdaşlığın nümunəsidir. Bu münasibətlərin bütün sahələrdə daha da inkişaf etməsi üçün tərəflərin siyasi iradəsi var. Din, dil və ortaq tariximiz də bunu tələb edir. Hər iki ölkə bəyan edib ki, 2022-ci ilin ortalarına qədər Azərbaycanla Qazaxıstan arasındakı ticarət dövriyyəsi təxminən yarım milyard dollara çatmalıdır ki, mən düşünürəm ki, bunun çox böyük əhəmiyyəti var. Eyni zamanda Azərbaycanda yüzlərlə Qazaxıstan şirkəti fəaliyyət göstərir. Azərbaycan şirkətləri Qazaxıstana böyük investisiyalar qoyurlar və bütün bu əlaqələr iki ölkə arasındakı qardaşlıq əlaqələrinin növbəti mərhələsini özündə əks etdirir və mən belə hesab edirəm ki, gələcəkdə Azərbaycan-Qazaxıstan münasibətləri daha da inkişaf edəcək və bu münasibətlər həm Mərkəzi Asiyaya, həm də bütövlükdə Avrasiya regionuna mühüm ticari, iqtisadi və siyasi dividendlər qazandıracaq. Azərbaycan Qazaxıstan üçün təbii müttəfiq, Türk dünyasının əsas aktorlarından biri. Cənubi Qafqazda strateji əhəmiyyətli tərəfdaşdır. Ölkəmizin həyata keçirdiyi layihələr dost və qardaş Qazaxıstan üçün də yeni imkanlar açır. İki ölkə arasındakı münasibətlər kontekstində desək, bu şübhəsiz ki, çox vektorlu əməkdaşlığa daha da yaxşı təkan verəcək əlavə faktordur.